En çetin yəqin ki, məncə evdir de. Hər bir şey elde etmək olur. Bütün gənclik, o cümlədən jurnalistler, yəni en bu dəqiqə ihtiyacı olanlar evdədir. En çok ihtiyacı olan məsələlərini sıralayanda elə birinci onun mənzil məişət şəraitidir, onun maddi durumlarıdır. İkincisi də elə yazı belə redaksiyalar, normal şəraitdə olan redaksiyalardır. Hansı ki bu günləri çox redaksiyalarda elə deyildir, şəraitlər yaxşı deyil. Bir də ki jurnalistin yazıb yaratmaq üçün normal mühit. O da mən düşünürəm ki bugün var Azərbaycanda. Azad olmaq, çünki jurnalist birinci növbədə yaradıcı işdir və hər bir normal yaradıcı işdir. Azad öz fikrini bildirmək istəyir, ifadə eləmək istəyir. Bu çox vacib məsələ, birinci məsələ. İkinci, bu ifadəni təmin eləmək üçün gərək iqtisadi azadlığı olsun. Yəni, heç kəsə nasib olmamalıdır və s. Və belə imkanlar, iqtisadi imkanlar olmalıdır ki, o öz məhsulunu bazara çıxarıb onu sata bilsin və onun müqabilində əmən o azadlığı təmin eləsin, öz iqtisadi azadlığını təmin eləsin. Və bura daxildir, evin lazım olsa ev ala bilər özünə, maşın ala bilər özünə, istirahat eləyə bilər, ailəsini dolandırmaq və s. Normal bir həyat tərzi yaşamaq. Məncə Azərbaycan jurnalistinin bu dəqiqə ilk öncə maddi vəziyyətinin yaxşılaşdırılmasına ehtiyacı var. Mənim fikrimcə. İlk növbədə, çünki jurnalistin maddi vəziyyəti yaxşı olanda jurnalist işləməyə də həvəsli olur, öz peşəsinə də daha sadiq olur. Valla, jurnalistinin mənzil məişət məsələsi barədə həmişə mən danışmışdım. Birinci dəfə 2001-ci ildə demişdim ki, jurnalistlərin aldıqları bu az əmək haqqı ilə Bakı şəhərində ev alması xülyadır. İndi bu gerçəkləşir, demək olar ki, dediyim kimi evsiz jurnalist qalmayacaq. Amma jurnalistikamızın digər problemləri var, yeni media yaranır, onun problemləri ortaya çıxır. Zaman-zaman da öz həllini tapır bunlar. Azərbaycan jurnalistinin dünyanın aparıcı ölkələrində olan medianın hansı imkanlara, təkcə burada sosial, yaşayış şərtli imkanlarından yetmir. Ümumiyyətlə, bir azad media nümayəndəsinin, azad bir jurnalistin ən ideal, hal-hazırda ideal bir səviyyə varsa dünyada, Azərbaycan mətbuatının, Azərbaycan mediasının mənsublarının da o həmin o nöqtəyə gəlib çatmasına ehtiyac var. Məncə öz peşəsinə sevgi. Çünki, məsəl üçün, bu, artıq bu mənzil söhbətləri olanda, mən Facebookda dünən statusları oxuyanda şoka düşmüşdüm. Baxmayaraq ki, mən bilməmişəm ki, mən alacaq, mən bugün bildim ki, evi alıram. Dünəndən oxuyurdum və başa düşdüm ki, insanlar peşəsinə görə yox, Qarabağda gedək, oradan xəbər hazırlayaq, o haqda heç kim indi düşünmür. Hamı düşündü ki, niyə kiməsə ev tişdi, kiməsə tişmədi. Sadəcə olaraq mən istəyərdim ki, yəni mənim sadəcə vətənimə, dövlətimə, xalqıma olan sevgim və öz peşəmə olan sevgim gətirib bura heç mənim xəbərim olmayıb. Yəni, hər hansı bir məqsədim olmayıb ki, gəlim çatdım və bu evi alım dövlətdən və s. Bu, Allahdan bir hədiyə olub. Amma mən arzulayardım ki, bizim həmkarlarımız doğrudan da öz peşəsini sevsinlər. Sevsələr, məncə, böyük uğurlara imza atacaqlar. Bugün Azərbaycan jurnalistinin peşəsindən asılı olmayaraq hər bir azərbaycanlı kimi ləyaqətə ehtiyacı var. Bugün Azərbaycan jurnalistikasının ürəkli və səmimi jurnalistlərə ehtiyacı var. Peşəkar, ürəkli və səmimi. Bu olsa bizdə hər şey yaxşı olacaq. Ev lazımdır, dövlətdən pul ayrılması lazımdır. Elə şeylər lazımdır ki, jurnalistlərin kimdə nə yoxsa hamısında o lazımdır yəqin ki. Amma ümumiyyətlə jurnalistlər nə lazımdır sualına cavab versə, bu biraz fərqlidir. Jurnalistlə tək bir şey lazımdır, da azadlıq lazımdır. Demokratik cəmiyyətə ehtiyacı var. Jurnalist qeyd təzyiqlər olmasın, ona ehtiyacı var. Azad sözünü deyə bilsin, sərbəst yaza bilsin, təmənnasız olsun. Yəni, ehtiyaclar çoxdur bu mənada jurnalistin. Baxmayaraq ki, bugün jurnalistlərin bir qisminin ehtiyacını dövlət ödəyib, amma mən təbii ki, bu prosesin əvvəldən əleyhinə olmuşam ki, dövlət jurnalistin bu şəkildə ehtiyacını ödəməməlidir, onu minnətli eləməməlidir. Jurnalistə elə şərait yaratmalıdır, mətbuat elə şərait yaratmalıdır ki, mətbuat özün dolandıra bilsin, özü istədiyəndə evin dalsın, maşının dalsın, hər cür şəraitin qura bilsin, istirahətə gedə bilsin. Obyektiv dürüst xəbər verməyə, ədalətli, vicdanlı şərhlər yazmağa çox böyük ehtiyac var. Amma jurnalistikanın özün içərisindən bu sualı səsləndirəndə ki, jurnalistin bu gün nəyə ehtiyacı var? Hesab bilirəm ki, əslində çox şeyə ehtiyacı var. Və bu, düşünürəm ki, bir sıralasaq, təbii ki, birinci peşəkarlığa ehtiyacı var. İkinci qayğıya ehtiyacı var. Söhbət
o qayğıdan gedir ki, oxucu auditoriyanın qayğısını, yəni ciddi auditoriyaya ehtiyacı var, dəyərləndirməyə ehtiyacı var. Çünki bizim jurnalistlər faktiki olaraq monologdur, yəni diyaloq azdır, jurnalistikanın diyaloqa ehtiyacı var bizim jurnalistlərin.